Azərbaycanda televiziya rəhbəri vəzifəsindən uzaqlaşdı. Cavan TV-nin rəhbəri Murad Ağabəyli tutduğu vəzifədən ayrılıb. O bu barədə sosial media məlumat verib. Ağabəyli telekanaldan öz xoşu ilə getdiyini vurğulayıb. Bütün forumlarda, tədbirlərdə çıxış edəndə deyirdim ki, bir QHT-yə 2 ildən artıq rəhbərlik etmək düzgün deyil. Cavana gələndə də qarşıma 2 illik bir müddət qoymuşdum. Pandemiyaya görə bu müddət 6 ay uzatmalı oldum. Amma artıq vaxtdır. Təşkilata yeni beyinlər, yeni ideyalar, bir sözlə yeniliklər lazımdır. Bununla da Cavanda öz adım olan sonucu yeniliyə etmək istəyirəm. Ölkənin ən böyük təşkilatlarından birinin rəhbəri olaraq, özüm öz istəyimlə missiyamın sonunu başa düşür və təşkilatdan ayrılıram.